Əziz tamaşaçılar, bənnamı həm də siz insanı tamaşa edirsiniz. Mən İrəz Rizayı, Anəşinə Sadıqı Fərmanda sizə sələm ərz edirik. Bugünləri Fərvərdinin 3-i 1398-dir. Bənnamımızə ixtisas vermişik. Təyin həddəqəl dəsmozdur. 1398-in morunda danışacaq. Şura Ali Kar Hökuməti Cümhur İslami bu il 98-in həddəqəl dəsmozdun 36% əfzayişlə təvərrümlə özlərinə cür hesablayıblar. Onunla 1.516.000 tümən təyin edibdir bir dənə hər karicəri sadiyə, bir dənə karicəri üçün. Bu həddəqəl dəsmoz nə cür təyin olunur, nə təsiri var karicərlərin zində qanlığının moridində, camiədə nə cür təsir qoyacaqdır, aya bu dəsmoz, həddəqəl dəsmozdan bir dənə karicər eləyə biləcəkdir, cavab versin, cavab qolsun xanavadəsinə, icarəsinə, uşaqlarına, kimlərdirlər otururlar bu dəsmozda, həddəqəl dəsmozda təyin edirlər və nə şəraitlə, nə moqiyyətlə bunları təslim tuturlar və bu həddəqəl dəsmozda təyin edirlər. Və çox-çox suallar vardır ki, Büyünər Möhsün İbrahiminin bizləndir ki, bu suallara cavab verək. Möhsün İbrahim bənnamə həmbəsini sənə xoş gəlibsiniz. Çox məmnun, mən də salam arz edirəm, əziz binəndələrə. Məsələn, bu müqəddəmə ilə ki, mən dedim, həddəqəl dəsmoz nə cür təyin olur və nə cür suallar, çox suallar vardır. Əvvəlin sual budur ki, əsələn, həddəqəl dəsmoz nizami sərmayədardan yəni nəminə? Xob, əsələn, dəsmoz kullən dəsmoz, xob, məmulən bu təsviri verirlər ki, dəsmoz bir də karkon, başının karafərin camədə vardır ki, quya, biləxərə bəlli dər hardan gətiriblə, kərxanalar əllərindədir, əbzar kar əllərindədir, bunlar Mərdümə xidmət edirlər, iş yaradırlar və bir miqdarda pul verirlər ki, karicərlər, o iş eləyənlər belə istila şey eləyələr, zindiqanıq eləyələr. Bu, kamilən təsvir varu nədir? Bu təsvir amiyana bir təsvirdir. Betor vaqeyi dəstmoz nə mənədir? Vəxti karicərə, məsələn, ələn 1 milyon yarım verirlər, o 1 milyon yarım, tamam dünyada əslən karicərə dəstmoz verirlər, yəni nə mənə? Əgər mən çox sadə dildə desəm, sərmayədarədə bir əqəlliyyət var ki, hamı bilir adı sərmayədardır, bu əqəlliyyət tamamı imkanat və mənabə və kərxanalar və əbzal qərərlərindədir. Dər nəticə, əksəriyyət cəmiyyətə görə məcburdur gedə ona işləyə, ta təvlid eləyə, ta cəmiyyətə sirvət yarana. O əksəriyyət cəmiyyətə karicərlərdə işləyirlər, yaradırlar, hər şey yaradırlar, başmaqdan tutub ta, dua, hər şey yaradırlar. Dər həqiqət, sərmayədar, o təbəqi sərmayədar bu karicərin öz yaratdığı sirvətdən bir miqdarın karicərə gətirir pul adına, məsələ pul şəklində, dəstmoz şəklində, ta o karicər təzdən o yaratdığı sirvəti gedə o pulundan ala, çörək ala, ət ala, məsələn yemək ala və təzdən diri qala, zindəqanlıq eləyə. Yəni, karicərin öz sirvətinin, toldəliyi sirvətindən bir az verirlər karicərə, gətirirlər, pul şəklində o karicər onun gedə məhsul ala besilə, zindəqanlıq eləyə. Xob, bunun adı dəstmozdur. Bunun adı nə cür təyin olur, nə cür gərək təyin ola, sistemi sərmayədə nə cür təyin ola, bunlar biləxərə iqtisadi siyasının bəhsidir, bunun üstündə çox ələn mümkündür bəhs edəyəməyə. Vəli, umumən budur ki, karicərin özünün dəstləndirilən məhsulun bir quşəsidir, az quşəsi. O qədər gərək verilə ki, karicər diri qala təzdən özü və xanavadəsi işləyə sərmayələrə. Xob, bunu nə cür təyin edirlər? Xob, bir mizan, bir miqdari bunu nəzərdə tuturlar. Deyirlər, adın qoyublar ilə Cümhur İslamidə həddəqəl dəsmozdur karicər. Bu həddəqəl dəsmoz karicər Cümhur İslamidə milak, mizan, nəminə, nə cür təyin edirlər? Məsələn, deyirlər ki, karicər bu pulundan eləyə bilər diri qala, sabata gələ işə. Nə cürdür? Xob, Cümhur İslamidə ki, əslən, hətta məmuli, mütəarəf sərmayədarlərlə də hətta müqayisə eləyəndə əslən, o sistem sərmayədarının şəklində də təyin olmur. Və tör vaqə nə cürdür? Əmələn, Cümhur İslamidə bu ildə gördük. Şoray Ali Kar adında bir mərkəz var. Əslində, ozu təyin edir. Hala zahirən də ona zahiri demokratik veriblər. Yəni, həm dövlət, həm karfərma, həm karcər. Yəni, secanibə, komisyonu secanibə otururlar. Karcərin dəsmozunu təyin edirlər. Əvvəlin nüqtə budur ki, o komisyon secanibə secanibədir, docanibədir.
یا حتی دمه اولار یک جانبه در اصلا سه جانبه در برای اینکه کارفرما چه کارفرما ده دولت نماینده کارفرما ده اساسا ایرانده مخصوصا سرمایه داره کاملا روشن دولت مخصوصا ایرانده الان چخلی کارفرمالار اساسا دولتی دیلر دولتلر کارفرما دیلر یعنی اقتصادن بیوه بخشی یا سپاهن یا بلاخره bu sərkərdələrin əlindədir. Onlar otururlar, bir dənə də nəmayəndə gətirirlər, bu onların nəmayəndəyə kar, bez kargər. Ki, məmulən bəlli olur ki, o nəmayəndə Şura İslami kardandır ki, əsasən dəstgah sərkub kar, dəstgah casusudur kərxanalarda və iş yerlərində. Bəli, yəni, ondan əsafədən də çəsir. Yəni, bir dənə komisyon ki, yek canibədir kamilən, oturur, təyin edir. Nə cür təyin edir? Zahirən, əlan da eləm eləyiblər ki, təvərrüm. 36 درصدی گویا کارج بسلا گرالد اساساً بر اساس تورم شیلیه و حتی بر اساس تورم 36 درصد به کارگران بسلا دستموزنان تعیین نمیپله. خب اگر واقعا دستموز بر اساس رشد تورم تعیین اولا خب اولین سوال بوده که تورمی چی اعلام الیر؟ تورمی بانک مرکزی اعلام الیر، دولت اعلام الیر. جمهوری اسلامی ده که هیچ گونه آمار هیچ گونه به اصطلاح تصویر اقتصاددان واقعی در همسی یالان دی روشن که تورم ده مقدارن یالان اعلام الیلده تورمی او جور اعلام الیلده که کارگره مثلا او تورمی ننده برابر برسله حتی کارگر دستمزدی واقعی دستمزدی یخاری جتمیر اگر بی مثال برام الان فرض الیه واقعا کارگرن دستمزدی یاقصیده برا قدر کارگران دستمزدی او قدر دی که کارگر الیه بلردی دستورال زندگانلیق الیه فرض الیه بجورده خب جامعنین تورم الان نه قدر دی؟ جمهوری اسلامی نه قدر اعلام الیب؟ 36 درصد 36 در حالی که کارگران اگر özünün طرفینن اقتصاددانلار به طور واقعی حساب الیهلر و منی هر تاریخینن الان کاملا تورم چوخ چوخ یخاری دی 36 درصددن اگر کارگران دستمزدن حتی او قدر که مثلا تورم میخارج تعیین الیله چون یالان دیپله کارگرم واقعی دستمزد اشاره جنزه یعنی قدرت خریده ولی واقعیت نمیند الان واقعیت بوده که الان بو دستمزد که اعلام اولنوبدی بو دستمزد 1 میلیون یارم حدودن 1 میلیون یارم حتی حکومت اسلامینن öz اقتصاددانلارنن اعلام الیدیی خط فقردن ده اشاغادی O xətt-i fəqri vaqiyyədən 6-7 dəfə, 5-6 dəfə əşağadır. Yəni, kargər ələn dəstimozdi, hətta əfzayiş tapandan sonra 5 dəfə xətt-i fəqrin altından beslə dəstimozlanır. Mən, calibdir ki, şəhərlədən Şura-i Aliyyə Kara dər əsbələr təsmim tuturlar. Şura-i Aliyyə Kara, həmən ki, bilirsən, nümayəndəyə vəziri iqtisad, vəziri sənayə, vəziri... Həmən çəşənizin geç canibədir, yəni nümayəndə kariqər fəqət 3 nəfər, onlar da safidən çəkiblər, onların safidən və müşəxxəsən roşəndir. Dərhal kamran gərək bərəks ola, gərək kariqərin nümayəndələri bir dənə orqanda oturala və caminin təvərrümün öz iqtisadlanları kamran gədə bərrəsəliyə bir, ikimincisi bu dünyada, bu şəraitdə, bu oza iqtisadda bir dənə insan xanavada 4 nəfərə Əgər istəsə rifahda yaşaya, gərək nə övü ola, eşiyi ola, sərpənah ola, yaxcalı ola, maşını ola, olmanı misal deyirəm, imkanı təfrihi ola, imkanı müsafirəti ola, bunların hamısının uşağının düzdürəli geyişi ola, geyməyi ola, libası ola, uşağı mədrəsiyə gedə bilə, tamam bunlar hamısı gərək nəzərdə tutula, bər əsas o miqdarı pul ya da əsmə ki, gərəli karcərə verilə, o ehtiyaclarına cavab verə. Gərək bu cür təyin ola. Dərhal ki, kamilən bərəksizdə sərmayədarlar əlbəttə dəlilləri vardır, bəhanələri vardır. Otururla cürbəcür bəhanələrlə ki, əsasən mənası budur ki, kargərə nə qədər eləyə bilələ, məhrum eləyələ, ta sərmayədarlar artıq eləyə bilələ, besla sud mənfəət qazanala. 36 dərsət dəstmozd təvərrümdən ki, deyiblər, izafə eləyəciklər bu miqdar ki, olub ki, 1 milyon yarım təvərrümdən bəxırda ki, işarə elədim əvvəldə. Nə təsir iqtisadçısı var ələn zindəqanı, kargərlən zindəqanında? Deyil ki, başladıq bayramdan, bu günlər fərverdindən. Kamilən roşəndir.
کاملا روشنده. اولین روشنده کارگرها که همین الان بیشنن الیه بلن لزنده خانوادلن دویرالر اصلا من. دویرالر خانوادلن اصلا تفریحی گویاق کنارا مسافرتی گویاق کنارا بلارن همسون گویاق کنارا خانوادنی دویرالر یعنی بی اندازه که بی دنه انسان احتیاجی بار از لحاظ غذایی ویتامین احتیاجی باردی o miqdar beslə eləyə bilərlər. Məcburdurlar gedərlər nəyin elə 2000-ci işə. Bunun mənası nə mənadır? Kargər 16 saat məcburdur işləyə və 16 saatdan sonra xəstə, fərsudə, dağın gərək gələ övə. Bunun mənası budur ki, bu miqdar pulla kargər eləyə bilməzə uşaqların təhsilə yollaya. Uşaqların təhsildən məhrum olmağı qətən bir dənə dəstavərlərin. Bunun bir təsiri budur ki, bir xanavada ki, xanavada xaricəri ki, eləyənmir ehtiyaclarına cavab verə və əlbəttə o camiədə məxsusən ki, bekarçılıq çoxdur. 10 milyon bekar var o camiədə ki, bu 10 milyon da məmulən xanavada xaricəri xanavadalardandır. Yəni, o dəstmoz ki, özü xəttifərdən neçə dəfə əşadı gərək bu milyonlar bekarada çörək verə. Yəni, kamilən hükumət İslami bu dəstmozla, bu hüquqla kargərləri məhkum eləyibdir mərci tədriciyə, vaqən tədrici ölümə. Məhsulü ehtiyat çoxalacaq, təmfuruşlu çoxalacaq, uşaqların işləməyi, kudəkanı kar çoxalacaq. Bir xanavadi kargərlər ki, eləyənməyə xanavadəsində cavab verə, uşaqların məlumdur, bəllidir, təhsildən gərək məhrum eləyə, yolluya, xiyavanlarda sigar satmağa, gül satmağa. Kamilən məhəl, hətta uşaq satmaq vaqiyyədir, İranda vardır. Və törü vaqiyyə, uşaqların satmaq, kolya satmaq və bixanımanlıq rüşd eləyəcək qətən. Bunu bixanımanlıq rüşd eləyir, qurxablıq rüşd eləyir. Bunların hamısının məhsulü camədə, ehtiyat, təmfuruşi, cinayət, tamam bunların hamısı camədə çoxalacaq. İstəyirəm deyəm ki, camə, bu hükumət bu dəstmozla tamamən kargərləri məhkum eləyibdir. Bir dənə mərci tədriciyə qamilən cəhənnəmi zindiqanlığa. Məsələm, Ramim, axın sual budur, təqribən 2 dəqiqə vaxtımız qalır. Dəstmoz, hətta əqəl dəstmoz nə cür bəskərə təyin ola ki, sizin nəzərinizdən cavab qo ola bu kargərlərin zindiqanlıqına? Bu, rövşəndir. Mən qabaqda dedim, çün zəmanımız azı işarə elədim, rövşəndir kargərlər özləri gərək oturarlar nəmayəndələr və dəstmozu təyin eləyələr. Bəli, burada mən istəyirəm bir şeyə işarə eləyəm ki, həmin əlanda etirazlar başlanıbdır. Tənha fürsət, tənha yol, tənha imkan ki, kargərə qalıbdır. Ta bu dəstmozdur, qoya kənara və o dəstmoz ki, kargərin həqqidir, səzavardır, müstəhəqqidir. Onu təhmil eləyə hükumətə etiraz, vəsi etiraz, nə bir kərxanada, nə bir məhəlli karda, bəlkə vəsi etisablar və etirazlardır kargərlərin təvəssüsü ilə. Əlbəttə, kargərlər əlan bir vəziyyətdədirlə əzləhazı və istilah demək olar təvazunu qova. Təvazunu qova ki, yox. Əz bu lazdan ki, təcrübələri, sabıqələri var. Keçən il təqribən İranda gün yox idi ki, yüzlər etisab olmaya və bilirik ki, böyük etisablarda hükumət İslamı başından keçirdi. Həbko, Həftəpə, Əhvaz, bazı şəstələr, müəllimlər, gərək mənim nəzərimə istəyirəm təhkid edəyəm. Birlikdə, vəsi surətdə, sərasəri etisabların tərəqindən hükumət-i İslamiyə, kargərlər və camə, möhtəriz camə təhmil eləyə ki, bu dəstmozu kamilən əvəz ola və dəstmoz o qədər ki, kargərin ehtiyacı var və müstəhəqqidir bu unvanı bir insan ki, düz törəli yaşaya, rifahda yaşaya, o təyin olaya. Etisab və etiraz çox mühümdür ki, kargərlər qabaq eləyiblə, gərək vəsi surətdə qabaq gedər. Dəqiqən, Cümhur İslaminin gərək yerində oturdurlar və tənha yol budur. Dəqiqən. Gələnli, misləm deyəm, gələnli gərək camiə təbdil eləyə böyük etirazlara əz zümlə bu təərrüzün müqabiləndə dayanmaq vaqa. Dəqiqən. Məsələm, vaxtımız qutarır əlan. Mən sizdən təşəkkür edirəm ki, bərnaməmizdə şirkət eləmişsiniz. Çox mən. Əziz tamaşaçılar, bərnamı həmbəsi insanını tamaşa eləyirdiniz. Həmən cür ki, bilirsiniz, saat 6-1 rub. İran zamanı Kanal Cədiddən bərnamayı həməsi insanı tamaşa eləyə bilərsiniz. Mən İrəz Rizayı, gələn günləri, gecə gününüz üçün şad arzlayıram.